Təhsilin İnkişafı Fondu və Women in Tech təşkilatının Azərbaycan nümayəndəliyi arasında Maya Hacıyev adına İKT bacarıqları təqaüd proqramının təsis edilməsi məqsədi ilə anlaşma memorandumu imzalanıb. Memorandumu Təhsilin İnkişafı Fondunun İdarə Heyətinin sədri Elnur Nəsibov və Women in Tech təşkilatının Azərbaycandakı nümayəndəliyi səfiri Leyla Seyidzad imzalayıblar. Çıxış edən Təsirli İnkişafı Fondunun İdarə Heyətinin sədri Elnur Nəsibov, WomenNTech təşkilatının Azərbaycandakı nümayəndəliyinin səfiri Leyla Seyidzadə, Dövlət Məşğulluq Agentliyinin İdarə Heyətinin sədri Mustafa Abbasbəyli, Texniki Universitetin rektoru Viliayət Vəliyev, İnnovasiya və Rəqəmsal İnkişaf Agentliyinin sədrəvəzi İnarə Vəliyeva bu təşəbbüsü yüksək qiymətləndirərək bildiriblər ki, təqaüd proqramının Azərbaycanın ilk riyaziətçi qadın alimi, riyaziyyat elminin inkişafında böyük tövəsi olan Maya Xanım Hacıyeva adına olması xüsusi əhəmiyyətə malikdir. Müasir işə götürənin tələblərinə cavab verən gənclərin yetişdirilməsində, həmçinin önəmli tədqiqat işlərinin aparılmasında sənaye və biznes nümayəndələrinin iştirakının əvəzsiz rol oynadığını qeyd ediblər. Qeyd olunub ki, innovativ mühitin yaradılmasını sənayenin iştiraki və tərəfdarçılığı olmadan təsəvvür etmək mümkün deyil. Dəyişən dünyada universitetlərin də dəyişər rolunu nəzərə almağa gəréy var. Yekunda təqdimatla çıxış edən Vömen Inteq təşkilatının Azərbaycandakı nümayəndəliyinin təhsil proqramları üzrə tərəfbaşı Leyla Haciyeva təqaüd proqramının şərtləri barədə ətraflı məlumat verib. Bu proqramın əsas məqsədi qızlarımızın, xanımlarımızın İKT bacarıqlarının artırılması üzrə təlimlərin təşkilidir. Və biz bu proqrama müxtəlif özəl şirkətləri dəvət edirik. İnformasiya texnologiyaları sayəsində digər sahələrdə çalışan şirkətləri, onların deməli iyanələrini e dəvət edirik ki, bu proqramımızı genişləndirək, daha çox vətəndaşımız İKT bacarıqlardan malik olsunlar və əmək bazarında özlərinə layiq yer tutsunlar. Ümiyyətlə qızların İKT sahəsində sayı azdır, çox deyil. Oğlanlarla müqayisə edəndə 30, cəmi 30%dir və ona görə də biz fikirləşirik ki, hər bir sahədə biz gərək qızları dəstəkləyək hər bir mərhələdə və əlbəttə ki, təhsil ən birinci mərhələdir, ən vacib mərhələdir. Bu tədbirdə çox qürur böyük qürur hissi keçirdim, çox böyük fəxr hissi keçirdim. Mayaxanımın adının adına təqəvüd proqramı təsis oldu, olunduğu üçün. O öz həyatını elmə, işə, yəni pedaqoji sahəyə həsr etmişdi və bu sahədə neçə-neçə böyük alim yetişdirmişdi. Hamı bu tədbirdə biz gördük, gördük ki, necə onu böyük hörmətlə, böyük sevgi ilə yad edildirlər yedədəki təqaüd fiziki və hüquqi şəxslər tərəfindən sözgedən layihəyə köçürülmüş iyanələr, qarantlar və ya digər daxil olmalar hesabına ayrılacaqdır. Proqrama Azərbaycan vətəndaşı olan 15-40 yaş aralığında qadınlar müraciət edə bilərlər.